Hər birini salamlayıram, hörmətli abituriyentlər. Bu video izahımızda funksiyalar və qrafiklər mövzusundan sırf qəbula düşən suallar, yəni müxtəlif illərdə qəbula düşmüş və yaxud da sınaqlara düşmüş sualların izahına baxaq. Birinci sualda deyilir ki, M-in hansı qiymətində funksiyası X-in istənilən hər qiymətində müsbət? Deməli, əgər biz bilirik ki, AX kvadratı üstə gələk, BX plus C kvadratik, yəni belə deyim də, yəni üçədli, bu üçədli. O zaman həmişə müsbət olar ki, diskriminant sıfırdan kiçik olsun, amma baş həddin əmsalı, yəni A sıfırdan mütləq böyük olmalıdır. Əgər diskriminant, bu zaman həmişə müsbətdir. Diskriminant sıfırdan kiçik, A da sıfırdan kiçik olarsa həmişə mənfidir. Bizdən müsbət soruşur, yəni, baxın, M-1 sıfırdan böyük olmalıdır, düzdür mü? M böyük olmalıdır birdən. Bir də diskriminant, bax, bu ifadənin diskriminantı, bax, bu ifadənin diskriminantı sıfırdan kiçik olmalıdır. Funksiyanı yazar, m-1x kvadrat üstə gələk, m plus 1x plus m plus 1. Bax belə, x-in istənilən hər qiymətlə müsbətdir. Diskriminantın təbaq t bərabərdir. M plus 1-in mötəzə kvadrat minus 4 vurulsun. M minus 1, m plus 1, kiçik olmalıdır sıfırdan. M kvadrat plus 2m plus 1 minus, bu bizə nəyi verər? Bu bizə m kvadrat minus 1-i verər. Minus 4m kvadrat plus 4, kiçik sıfır. Mənfi 3m kvadratı üstə gələk 2m plus 5, t 0. 3m kvadratı minus 2m minus 5, böyük t 0. Diskriminantını tapsam, 4 üstə gələk 60 bərabər 64. M 1 bərabər 2 üstə gələk 8 bölünsün 6 bərabərdir. 6 da 10, yəni 3 də 5, yəni 1 tam 3 də 2 yaza bilərəm buna. M 2 bərabər mənfi 1. İndi gəlin baxaq, mənfi 1 ilə, mənfi 1 ilə, 1 tam 3-də 2 arasında yerləşməlidir. 0 qiyməti verdikdə mənfi, müsbət, müsbət. Bizə lazımdır hansı aralıq? Bizə müsbət aralıq lazımdır. Bu belə. Və bir də nə deyir? M 1-dən böyük olmalıdır. Bax, bu da olsun 1. 1-dən böyük. Kəsişməyə baxırıq ki, bu tərəfdə kəsişmə yoxdur. Olacaq M böyükdür 1 tam 3-də 2-dən. Yəni, 1 doğru cavab olur. C variantı. İkinci sual aşağıdakilərdən hansı? 2x plus modul x funksiyasının qrafikidir. Diqqətlə baxaq bura. 2x plus modul x-in əvvəlcə birinci sıfırlarını tapaq. Yazaram ki, 2x üstə gələk modul x bərabərdir 0 bu şəkildə. İndi, təbii ki, bu x-ə 0 qiymət verəndə 0 alır. Ona görə E variantı ola bilməz. Çünki mən x-ə 0 versəm, y də 0 alacaq. Y bərabərdir 2x plus modul x. Bax, burada 1 qiymətlər var. Mən əgər x-ə 1 versəm, 2 vuraq 1 plus 1 bərabər 3. X-ə 1 verəndə Y 3 almalıdır. Yəni, buna görə hələ ki, A və B variantı uyğundur. Amma mən X-ə mənfi 1 versəm, 2 vurulsun, mənfi 1 plus 1 bərabər, Y mənfi 1 alınır, amma burada B variantı ödəmir. Ona görə doğru cavab olur. 2A variantı. Üçüncü sual. Y bərabər KX plus B xətti funksiyasının verilmiş qrafikinə görə K və B işarəsini təyin edir. Biz bilirik ki, əgər qrafik 2-ci və 4-cü rübdən keçibsə, deməli, bunun K-sı 0-dan kiçikdir. K-sı 0-dan böyük olanlar bizim doğru cavabımız deyildir. Və Y-ın kəsdiyi nöqtə, yəni sərbəst tədisə B-nin işarəsini təyin edir. B isə 0-dan böyük. K 0-dan kiçik, B 0-dan böyük doğru cavab olur. 3-D variantı. 4-cü sual, 1-ci və 3-cü rübdən gəlib keçdiyinə görə K 0-dan böyükdür. Y-ını, yəni B, sıfırdan aşağıda, yəni mənfi hissədə kəsdiyinə görə B sıfırdan kiçikdir. K-sı müsbət, B-si mənfi. Doğru da cavab olur. 4C variantı. 5-ci sual, funksiyanın azalma aralığını tapın. Funksiyanın azalma aralığını biz bunun törəməsində də gedə bilərik. 2x minus 4 törəməsi kiçik olmalıdır sıfırdan. Kiçik sıfırdan. 2x kiçikdir 4-dən. X kiçikdir 2-dən. Mənə azalma aralığı hansı oldu? Mənfi sonsuzluq 2. Doğru cavab D variantı. Gəl, törəmə bilmirsinizsə, ki, məlum, bəs mən törəməsiz bunu necə edək? O zaman bunu belə yaza bilərəm. X minus 2-nin mötəzə kvadratı minus 4 şəklində. Bax, bunun M-nə baxırıq. M neçədir? M bərabər 2. Əgər bunun əmsalı, X kvadratın əmsalı, yəni A 0-dan böyüksə, onda M, mənfi sonsuzluq M, azalma aralığı, M, müsbət sonsuzluq isə artma aralığıdır. Ona görə doğru cavab olur. D variantı. 6-cı sual.
Funksiyon yine azalma aralığını soruşur. Burada yazarım ki x minus 7'nin mörteze kvadratı minus 49. Emi bunun 7'dir. Azalma aralığı olur. Mənfi sonsuzluq 7. Doğru cevabı oldu. 6 E variantı. 7-ci sual funksiyon azalma aralığını soruşur yine. Bak görürsünüz her yıl eyni suallar gəlib. Y beraber yazarım x minus 6'nın mörteze kvadratı. Aha. 6'nın mörteze kvadratı minus 36. Emi 6'dırsa deməli əslində burada azalma aralığı deyəndə bax digərlərində de bunlar daxil olmalı idi. Qaydaya baxsaq. Bax bunlar bu şəkildə olmalıdır. Ona görə də bizə doğru cavab olur 7 E variantı. Daha doğrusu 7 B variantı. Müsbət 6. 8-ci sual funksiyanın tərs funksiyasını tapın. Tərs funksiyasını tapanda biz nə edirdik? X-in və y-in yerlərini dəyişirdik. X bərabərdir 3y plus 2 bu şəkildə yazaq. Buradan alarak ki 3 y beraber x minus 2 y beraberdir 3'te 1 x minus 3'te 2 3'te 1 x minus 3'te 2 var mı? Var. Doğru cevap olur. 8 B variantı. 9. sual funksiyanın en büyük kıymetini tapın. Funksiyanın en büyük kıymeti modulun 0'a beraber olduğu kıymetdir. 5 minus 0 beraberdir 5. 9 doğru cevap oldu. C variantı. 10. sual funksiyanın kıymetler oblasını tapın. Kök altında x kvadratının əmsalı adiyyatı 0'dan böyüksə, qiymətlər çoxluğu kök altında en müsbət sonsuzluqdur. Bax belə, əgər a 0'dan kiçikdirsə, 0 kök altında en funksiyanın qiymətlər çoxluğudur. Ona görə C variantı, Y variantı, A variantı bizim cavabımız ola bilməz. 0'dan başlamalıdır. Eni tapsaq, en bərabər mənfi, b kvadrat minus 4a isə bölək 4a düstürülə mənfi 9 minus 4a isə. Minus 4'a 8 bölünsün 4'a mənfi 4. O da beraber 4'te 1. Yani bu kök altında demektir. Kök altında 4'te 1'de neyse nice çıxır? 2'de 1 çıxır. 2'de 1 demeli olacaq. 0 2'de 1. 10 doğru cevabı oldu. B variantı. Sual 11. Y 1 3 olarsa. Yani getirip x'in yerine 1 yazanda Y 3'e beraber 1'in kvadratı üstüne gerek P vurulsun. 1 minus Q beraber 3. Düzdür. Buradan P minus Q beraber 3'den 1 çıxaram 2. Bizden P minus Q fərqini soruşur. Doğru cevabı oldu. 11 B variantı. Sual 12. Y beraber AX kvadratı plus BX plus C funksiyası. X beraber mənfi C beraber olduqda 7'ye beraber olan en küçük kıymetini alır. Yani ben bunu X plus 2'nin mörteze kvadratı minus 7 şeklinde yazabilirim. Bak belə. Qabağında da bir A əmsalı. X'e mənfi C kıymet verəndə kvadrat 0'a gedir. En küçük kıymet de 7'ye beraber olur. Müsbət 7 olur. X beraber 0 olduqda isə funksiyanın kıymeti 15'e beraber. Yani bunun sərbəst səddi 15'dir. 15. X'e 0 verəndə ABC əmsallarını tapın. X'e 0 verəndə baxaq indi. Açım indi mən bunu. Açsam A vurulsun. X'in kvadratı üstə gerek 4 x plus 4 üstə gerek 7. X'e 0 versen getdi mi bunlar? Getdi. Ne kaldı? Kaldı. Bir dəqiqə. Gitti. Aha. X'e 0 versen ne kalmış oldu? 4'a işte gerek 7. Sərbəst ad neye beraber de? 15'e. 15'e. Buradan A beraber 2 alırıq. Deməli bunun karşısında bir 2 var imiş. Düzdür mü? ABC əmsallarını tapın. Tapaq. ABC əmsallarını tapsam. C'si 15'e beraber. Baxın. Hamısında C 15 yazılıb. Düzdür mü? İndi bunu açıram. 2 vurulsun. X'in kvadratı üstüne gerek 4, x üstüne gerek 8, üstüne gerek 7. Açsam 2x kvadratı üstüne gerek 8, x üstüne gerek 15. 2, 8, 15. 2, 8, 15 doğru cevap olur. 12 D variantı. Sual 13. Grafik hansı funksiyaya aiddir? Biz bilirik ki burada modul x olduğuna görə 0 olabilmez. Yani məxrəsdə bir x var. Dəyişən ancaq məxrəsdə de 0 qiymətini ala bilməz. C deyil, D deyil, B deyil. Çünki bunlar 0 alır. 1 bölü x o deməkdir ki, yəni mənfi qiymətini alır. Amma görür ki, birinci, ikinci rübdədir. Yəni, y heç vaxt mənfi qiymət almır. Həmişə müsbətdir. Ona görə də 13 doğru cavab olur. A variantı. 14-cü sual. Y bərabərdir. F(x) mürəkkəb funksiyasının düsturunu tapın. Baxın. F-dəki bu x-in yerinə yazıram bu j-dəki x, 2x-i. Və bunun da kvadratı. O da bərabərdir. 4x kvadratı. Doğru cavab oldu. 14 B variantı. Sual 15. Yenə mürəkkəb funksiyanı soruşur. Qəbuldur. 2005 ikinci qrup AB variantı üçün.
F'deki, bax bu x'in yerinə 3 vuraq. Bax bu j'deki x'i yazıram. X'in kvadratı. Yəni 3x kvadratı 15 doğru cavab olur. A variantı. Sualın 6 sınaqdır. Parabola üzərində yerləşdiyi məlum olarsa n tapın. Yəni x-ə bir qiymət verdikdə y n-ə bərabər olur. Yəni n bərabər 3 vuraq 1 minus 8 vuraq 1 minus 4. Bu da bərabər 8 çıxaram. Mənfi 5, mənfi 5-dən 4 çıxaram. Mənfi 9. N-in qiymətini soruşur. Doğru cavab oldu. 16 B variantı. Sual 17. Parabolanın təpə nöqtəsinin apisi 1-ə bərabərsə A-nın qiymətini tapın. Parabolanın təpə nöqtəsinin apisi n bərabər mənfi b bölünsün 2 ayda üstürlə hesablanır. Nəyə bərabərdir? 1-ə bərabərdir. Mənfi b-miz nisədir bizim? 2. Bölünsün 2a bərabərdir 1. Düzdür. Buradan 2a bərabər mənfi 2, a bərabər mənfi 1. Doğru cavab oldu. 17 E variantı. 18. Funksiyanın qiymətlər oblastını tapın. Bu funksiya. Əgər birinci halda modul x 0-dan böyük olarsa, x bölünsün x bərabər 1 alır. Təbii ki, 0-a bərabər ola bilməz. 0-dan kiçik olarsa, modulda mənfi çıxır, mənfi 1 alır. 1 və mənfi 1 doğru cavab oldu. 18 D variantı. 19. Parabolanın təpə nöqtəsinin apisi 1-ə bərabərdirsə, yəni n bərabərdir. Mənfi b bölünsün 2a. 1 bərabər mənfi b-miz ilə b-dir. Bölünsün 2a. Mənfi 2. B də bərabərdir ki, B-nin qiymətini soruşur. 19 doğru cavab oldu. B variantı. 20-ci sual. X bərabər mənfi 5 olduqda funksiyanın qiymətini tapın. Bax, Y bərabərdir. Buraya yazaram mənfi 5. Burada mənfi 5-dən müsbət 5 çıxır. Mənfi 5-i müsbət 5-ə bölsəm, mənfi 1. Doğru cavab oldu. 20 B variantı. 21. Parabolasının təpə nöqtələri arasındakı məsafəni tapın. Buna bir O1 də desəm, təpə nöqtəsi mənfi 1 ilə mənfi 5-dir. Və bu O2 desəm digər funksiyanın parabolanın təpə nöqtəsinə təpə nöqtəsi mənfi 1 ilə müsbət 3 arasındadır. 2 nöqtə arasındakı məsafə düsturuna görə D bərabər kökün altında x2 minus x1-in kvadratı üstə gələk. Y2 minus y1-in kvadratı bərabərdir. Kökün altında x2 minus x1-in kvadratına baxın. Mənfi 1 minus mənfi 1 plusa çevrilir. Düzdür. Üstə gələk. Mənfi 5 minus 3'ün kvadratı. O da bərabərdir. 8. Doğru cavab olur. 21 C variantı. Sual 22 şəkildə hansı kvadratik funksiyanın qrafik göstərilmişdir? Diqqətlə baxın. Əgər baxın diqqətlə. Bir nöqtə kəsibsə, yəni toxunubsa belə deyək. Deməli, bunun diskriminantı 0-ə bərabərdir. Yəni, bax, bunların heç biri ola bilməz. Diskriminant 0-ə bərabər olmalıdır. Parabolanın qolları aşağı olduğuna görə mənfidir. Bəli, ya adıya C-dir. X minus 3 o deməkdir ki, x plus 3-ün mərtəcə kvadratı. Doğru cavab olur. 22 A variantı. Sual 23 funksiyasının qiymətlər oblasının daxil olan ən kiçik tam ədəd tapın. Qiymətlər oblası, bax, bu ədəd müsbət olduğuna görə kök altında n müsbət sonsuzluq olacaq. Qiymətlər çoxluq. N tapaq, n bərabəri mənfi b-nin kvadratı 16 minus 4 a isə 12, 12-in 5-ə vursam 60 bölək 4 a 12 bərabər mənfi 76 bölünsün 12. Bir dəqiqə. Elə bir yerinə səhv qoydum. Bir dəqiqə. Tələsməyək. Belə olacaqdı o zaman. N bərabər mənfi B kvadratı. 16 minus 4 asiya 60 bölünsün 4'a 12 bərabərdir. Mənfi müsbət edir. 16'dan 60 çıxanda deməli 44 bölək 12. Təqribən 4 dəfə çıxa bilməz. 3,12-də 36, 3,12-də 8. Deməli, daxil olan ən kiçik tam ədəd 3,8 kök altında olur da. Bu da düzdür. Kökün altında 12-də 44 edir. Bunun təqribən çıxır. Deməli, bir tam məsələn deyirəm, onda 5. Ən kiçik tam ədəd 2-dir. Doğru cavab olur. 23 E variantı. Sual 24. Şəkildə fx bərabər ax kvadratı 2006 qəbul birinci qrup A variantı. Münasibətlərə hansı doğrudur? Bax, iki nöqtədə kəsdiyinə görə təbii ki, diskriminant 0-dan böyükdür. 2 kökü var. Və qrafikin qolları yuxarı olduğuna görə A 0-dan böyükdür. Sonra sərbəst həddi, yəni C-si 0-dan aşağıda kəsdiyinə görə C 0-dan kiçikdir.
Qrafikin y oxunu kəsib, kəsib, kəsdikdən sonra yuxarı qalxdığına görə B də sıfırdan böyükdür. İndi baxın. C-nin A-ya olan nisbəti 1 müsbət, 1 mənfi B variantı doğrudur. 24 doğru cavab oldu. B variantı, yəni müsbəti mənfi bölündə mənfidir. Edər. Davam edək. 20, bu neçə idi? 24 idi. 25-ci sual. Yenə 2006 birinci qrup B variantı. Hansı doğrudur deyil nisbətlərdən? A sıfırdan böyükdür. B də sıfırdan böyükdür. Müsbət yerə kəsib. Kəsib y qrupunu kəsəndən sonra aşağı, daha doğrusu C-dir bu, üzrürsən. Kəsib kəsəndən sonra aşağı düşübsə deməli B sıfırdan kiçikmiş. İndi baxıram. B bölünsün 2A. Yəni biri müsbət, biri mənfi. Bu müsbətdir, bu mənfidir, bu müsbətdir. Ola bilməz müsbət. Diskriminant sıfıra bərabər ola bilməz. Çünki diskriminant sıfırdan böyük olmaq. 2 kökü var. AC müsbəti. Bax, bu da müsbət, müsbət, mənfi. Doğru cavab olur. 25A variantı müsbəti mənfiyə böləndə müsbət edir. 26-cı sual. Şəkildə təsvir olunmuş parabola hansı funksiyanın qrafikidir? Baxın, 1 və 3 nöqtəsindən keçişinə görə x-1, x-3. Parabolan qolları yuxarı olduğuna görə müsbət. Doğru cavab olur. 26A variantı. Sual 27. Təsvir olunmuş parabola hansı funksiyanın qrafikidir? Mənfi 1 olduğuna görə x plus 1, müsbət 3 olduğuna görə x minus 3. Çünki bilirsiniz nəyə görə? Gəlin bunu sıfırın tapın. X plus 1 bərabər 0, x bərabər mənfi 1. Mənfi 1 almaq üçün mənfisə müsbət yazırıq, müsbətsə mənfi yazmış oluruq. Parabolan qolları yuxarıdır. Bu qədər doğru cavab olur elə 27A variantı. Sual 28. Funksiyanın qrafikləri verilib, K və B işarəsini müəyyən edin. Müəyyən edək. Birinci və üçüncü rübdə yerləşdiyinə görə K müsbətdir, B mənfi. B isə ikinci, dördüncü rübdə yerləşibsə, deməli, mənfidir. K-sı müsbət, B-si mənfi. Doğru cavab olur. 28, B variantı. 29, funksiyanın azalma aralığını tapın. Bu, elə bir bayaq verilmişdi. Mənfi sonsuzluq 7. Doğru cavab olur. Daxili olmaq şərti ilə. A variantı. 30-cu sual. Parabolanın təpə nöqtəsi olar. Parabolanın təpə nöqtəsi desəm, bax bu təpə nöqtədirsə, gəl mən yazaram ki bunu. Bir dəqiqə, aha. Yazaram ki, x minus 4-ün mərtəzə kvadratı üstə gələk 2,5. Açaram, x-in kvadratı minus 8x, üstə gələk 16, üstə gələk 2,5. Bunu da sadələşdirsəm olur mu? 18,5 olur. Deməli, P köyünün əmsallar. P olur, mənfi 8. P bərabər mənfi 8. Q bərabər 18,5. Doğru cavab olur. 30 C variantı. 31. Göstərilən funksiyalardan hansı təkdir? Baxaq. Kosinus funksiyası cüt funksiyadır. Ola bilməz. Sinusun kvadratı var. Cütdür. Kökü 6 var. Burada bu heç. Baxın indi. X plus sinus x özü də təkdir. Sinus x funksiyası təkdir. Və doğru cavab olur. 31 C variantı. 32. Fx funksiyası təkdir və 0 müsbət sonsuz aralığında artandır. Deməli, bu y bərabərdir x kubu funksiyasıdır. 0 müsbət sonsuzluq artırsa, deməli, bu müsbət var bu qabağında, yəni mənfi deyil. 0 müsbət sonsuzluqda azalan olsaydı, qrafik belə olsaydı, bax belə azalan, mənfi x kubu yazardı. Amma belə deyil, 0 müsbət sonsuzluqda artır deyə. Biz elə bunu y bərabər x kubu götürürük. Fx bərabər, fx böyük bərabər f2. Yəni bunu yerinə yazaram x-in kubu böyük bərabərdir 2-nin kubu. Düzdürmü? Bu kublar getdi. X də böyük bərabər 2. Doğru cavab olur 32 A variantı. 33 funksiyasının ən böyük qiymətini tapın. Funksiyanın ən böyük qiymətini tapmaq üçün görək bu modulun içi 0-a bərabər olurmu? Birinci onu aydınlaşdırmaq lazımdır. 3x² + 4 = 0, x² = -4/3. Kvadratın mənfiyə bərabər olan ədəd olmadığına görə biz buradakı x-ə 0 verərik. O zaman 6 minus modulda 4, o da bərabər 2. 33 doğru cavab oldu. D variantı. 34-cü sual. Parabolanın təpə nöqtələri arasındakı məsafəni tapın. Necə eləyərik? Bu parabolanın təpə nöqtəsi, deməli, neçədir? 2 ilə 0-dır. Bu parabolanın təpə nöqtəsi 4 ilə 0-dır. Məsafəni soruşsa kökün altında 2 minus 4-ün mərtəzə kvadratı plus 0. 0 yazmağa artıq ehtiyac yoxdur. 2-nin kvadratı kök altında 4 bərabər 2. 34 doğru cavab oldu. C variantı. 35. Xətti funksiyasının qrafik nəticəsinin KB-nin hasilini tapın. Baxın, B neçədir? Y oxunun kəsdiyi nöqtə. B 2-dir. Bura 1, 2 yazalım. X-ə mənfi 4 verəndə
sıfıra beraber olup da x'e menfi 4 verirsem, yani sıfır beraberdi menfi 4k plus 2. Buradan 4k beraberdi 2. K beraberdi 2'de 1. K 2'de 1 deyip b'ni tədi. B'mizdeki 2'dir. KB hasını soruşur. 2'de 1'i vurarak 2'ye beraberdi 1. 35 doğru cevabı oldu. E variantı. 36 şekilde verilmiş B noktasından geçen düz hattın tənliyini göstereyim. Baxın, B noktasından keçirsə, bunun tabii ki bu Y'den gelip keçir. X'e paralel ise Y'den gelip keçir. Yani bu heç vaxt X beraber olabilmez. X'i 1'dir. Düzü bu nöqtən X'i. Y ise mənfi 4'dür. Deməli bu olacaq Y beraber mənfi 4. Doğru cevabı olur. 36 B variantı. Sual 37 şekilde verilmiş B nöqtəsindən keçen düz xəttin tənliyini göstərim. Bu Y'e paralel isə heç vaxt Y ile başlayabilmez. Yani X'den gelip keçir. Şekilde verilmiş nöqtən X'i mənfi 1'dir. Y ise 4'dür. Ona göre bu x beraber mənfi bir düz xəttin tənliyidir. Doğru cevab olur 37 C variantı. 38. Qrafikdən hansı cüt funksiyanın qrafikidir? Biz nə bilirik? Cüt funksiyanın qrafiki Y oxuna nəzərən simmetrik olmalıdır. Ümumiyyətlə, bax, bunlarda simmetriklərdən söhbət gedə bilməz. Bu tək funksiyanın, koordinat başlanğıca nəzərən simmetrikli tək funksiyanın qrafikidir. Cüt funksiyanın qrafiki isə, yəni Y oxuna nəzərən simmetrik olmalıdır. Doğru cevab olur 38 E variantı. Sual 39. Qrafiklərdən hansı cüt funksiyanın qrafikidir? Cüt funksiyanın qrafiki biz bilirik ki, koordinat başlanğıca nəzərən simmetrik olmalıdır. Bu da E variantı olmuş olur. 40-cı sual. K-nın hansı qiymətində düz xətlərin kəsişmə nöqtəsi birinci koordinat bucağının tən bölənə olar. Gəlin baxaq. 2x plus. Əvvəlcə mən burada Y-i taparam. Y bərabərdir mənfi 2x plus 12. Bu belə. Digər də buradan 5y bərabərdir mənfi kx plus 12. Y bərabərdir mənfi k bölək 5. Mənfi k bölünsün 5x plus 12 bölək 5. Düz xətlərin kəsişmə nöqtəsi. Kəsişmə nöqtəsi dedikdə biz bunları bərabərləşdirməliyik. Nöqtəsi birinci koordinat bucağının tən bölən olar. Birinci koordinat bucağı, yəni bax belə. Yəni, baxın, birinci rübün tən bölənin y bərabər x funksiyası. Yəni, burada mən y-x versəm, 2x plus x bərabərdir 12, 3x bərabər 12, x bərabər y, o da bərabər 4 almış olaraq. Düzdür mü? Burada x-ə də, y-ə də 4 qiymət versəm, 4k plus 20 bərabər 22, 4k bərabər 2, k da bərabər 0.5. Doğru cavab oldu, 40b variantı. 41-ci sual funksiyanın qiymətlər oblastını tapın. Qiymətlər oblastı mənfi olduğuna görə kökün altında 0 ilə, 0 ilə kök altında n olmalıdır. 0 deməli a ola bilməz, e ola bilməz buna görə. N-i tapaq birinci, n bərabər mənfi b-nin kvadratı 9 minus 4 a-si minus 8 bölünsün 4, mənfi 4. Mənfilər getirdə bərabər 4-də 1, kök altı 4-də 1-də neçə çıxır? 2-də 1. Yəni 2-də 1, 0.5. 0 ilə 0.5 bizim qiymətlər çoxluğumuzdur. 41 doğru cavabı oldu. B variantı. Sual 42. Funksiyası verilmişdir. Münasibətlərin hansı doğrudur? A 0-dan böyükdür. C sərbəst həddi. Müsbət oxda kəsib 0-dan böyükdür. Y oxun kəsib kəsdikdən sonra aşağı düşübsə B 0-dan kiçikdir. İndi baxaq. A-sı müsbətdir. B bölünsün. B müsbət mənfidir. Böyle 2A müsbət. Bu olabilməz. Sonra C müsbətdir. A nədir? Müsbətdir. Müsbəti müsbətə bölüb B variantı olabilməz. A, C müsbətdir. B mənfidir. Doğru cavab olur. 42 A variantı. Sual 43. Funksiyasının artım aralığını tapın. Artım aralığı. Mən bunu yazaram. X plus 6'nın mörtəzə kvadratı. Minus 36. Minus 136 şəklində. Artım aralığı nə idi? Bax, bu 6'ya götürürdük. Yəni 0'ını tapırdım. X minus 6 bərabər 0, x bərabər 6. X plusdur bu. Ona görə bu mənfi 6. Artım aralığı olacaqdır. Mənfi 6. Müsbət. Sonsuzluq 43 doğru cavab olur. C variantı. 44 münasibətlərdən hansı doğrudur? A 0'dan böyükdür. Y oxun kəsik nöqtə mənfidir. Kəsib kəsdikdən sonra qrafikin qolu yuxarı qalxıb deyə B-si də müsbətdir. Deməli A ilə C hasili biri müsbət, biri mənfi ola bilməz. A müsbətdir, B mənfidir.
Hasin nispet mənfi olacak. 44 doğru cevap olur. A ve B. Yox, yox. B de müsbətdir. Ola bilməz. Ola bilməz. B bölü C'ye baxın. Diskriminant sıfıra beraber ola bilməz. 2 kökü var. Diskriminant sıfırdan böyükdür. Bu da ola bilməz. İndi baxaq. E variantına baxın. B bölü C. B de müsbətdir. C mənfidir. B müsbətdir. C mənfidir. Müsbəti mənfiyə bölündə müsbət ola bilməz. Mümkün deyil. Amma AB minus C'ye baxın. AB minus C'de A'nı B'ye vuranda, müsbəti müsbətə vuranda, müsbət, minus, C mənfi daxı. Bu C özü bir mənfi olduğuna görə, burada bir minus işarəsi var. Bu mənfini bu mənfiye vuranda müsbət, deməli 44 doğru cevab olur. A variantı. 45-ci sual. Funksiya təkdir və artandır. Artandırsa y bərabərdir, 0 müsbətdə artıbsa x'in kubu. O zaman x'in kubu böyük bərabər 2'nin kubu. X'də böyük bərabər 2. 2 müsbət sonsuzluq. 45 doğru cavab olur. B variantı. Sual 46 funksiyanın təyin oblasını tapın. Bu funksiyanın məxrəzi bilirik ki, sıfır ola bilməz. Ona görə diskriminantını tapsam, yəni sıfırını tapmalıyam mən. 1 minus 4. Mənfi 3 olduğuna görə, diskriminant sıfırdan kiçik. Başa dinləm, sağ olun. Sıfırdan böyük olduğuna görə həmişə müsbətdir. Yəni heç vaxt mənfi qiymət almır. Ona görə də bu funksiyanın təyin oblasıdır. Mənfi sonsuzluq, müsbət sonsuzluq olmuş olur. 46 D variantı. Funksiyalardan hansı təkdir? Tək, tək. Təki təkə vuranda cüt. Koşun sözü cüt funksiyadır. Sonra belə deyim. Bir, bu funksiya B variantı nə təkdir, nə cütdür? Tək, tək cüt olur. A variantı cüt və təkdir. Biri cüt təkə vursam tək funksiya alınır. 47 doğru cavab olur. A variantı. 48-ci sual. Funksiyanın qiymətlər oblasını tapın. Deməli, birinci mən bunun qiymətlər oblasını tapsam, deməli, 0 kök altında n ilə olacaq. Çünki burada bir mənfi var. N taparam. Mənfi b kvadratı 9 minus 4 ac minus 8 bölək 4. Mənfi 4. Mənfilər getdi. 4-də 1 kökün altına salsam 0-da 5. Əslində olmalıydı 0 ilə 0-da 5. Amma burada bir 2 üzərinə gəldiyimizə görə, hər tərəfin üzərinə 2 gəlsəm, 2 ilə 2 tam 10-da 5. 2 ilə 2 tam 10'da 5, 48 doğru cevab olur. Hansı variant? B variantı. Sual 49, funksiyanın qiymətlər oblasını tapın. Baxaq, yenə n tapın burada. N bərabər 0, kök altında n ilə gələcək. N bərabər mənfi, b kvadrat 25 minus 24 bölünsün mənfi 4, bərabərdir 4'də 1, 2'də 1 çıxır. Yəni 0'da 5. Üzərinə bir 3 əlavə olunduğuna görə, bax, olacaq 3 ilə 3 tam 10'da 5. Normalde belə, bu 3 olmasaydı əgər belə olardı. 0 ilə 0 10'da 5. Amma üzərinə 3 əlavə olunduğuna görə biz de 3 əlavə edəcəyik. 3, 3 10'da 5. Doğru cavab olur. 49 B variantı. 50-ci, hələ ki sonuncu sualımız. A ədədinin hansı qiymətlərində funksiyası istənilən x üçün təyin olunub? Gəlin baxaq. Deməli. Funksiya istənilən A'nın hansı qiymətində soruşursa, birinci kök altı ifadə A plus 1 mütləq 0'dan böyük bərabər olmalıdır. A böyük bərabər olmalıdır. Mənfi 1'dən. Yəni C variantı ola bilməz. Bu getdi. Sonra mənfi 1'dən böyük olmalıdır. Hələ ki bunlar D variantı ola bilməz. Bir də məxrəcə baxın. Məxrəcə diskriminant 0'dan kiçik olmalıdır ki, həmişə müsbət eləsin. Yəni məxrəc heç vaxt 0 olmasın. Diskriminantını tapsam, diskriminantı tapsam D bərabərdir. A kvadrat minus 4 AC 16 kiçik olmalıdır 0'dan. Düzdür. Bu da A minus 4. A plus 4. Kiçik olmalıdır 0'dan. 0'ları mənfi 4 ilə müsbət 4'dür. Baxın. 5 qiyməti versəm. Müsbət, mənfi, müsbət. İndi baxaq. Bizə lazımdır mənfi aralıq. Mənfi 4 ilə 4 arasında olmalıdır. Bir də mənfi 1 var axı burada. Mənfi 1'dən necə olmalıdır? Böyük bərabər olmalıdır. Kəsişmə gəldi düşdü. Mənfi 1 ilə 4 aralığına mənfi 1 daxildir, 4 daxil deyil. Doğru cavab oldu 50 B variantı. Belə, hələ ki bu qədər əziz abituriyentlər. Əgər bu tip testlərin davamını istəyirsinizsə, yorumlarda öz fikirlərinizi bildirə bilərsiniz. Baxın necə gözəldir, sırf qəbul suallardır. Ta 2017-yə qədər düşmüş qəbul suallardır. Yəni, ümumi təkrar üçün mükəmməl testdir. Bu qədər diqqətinizə görə sağ olun. Öz fikirlərinizi şərh bölməsindən mütləq bildirərsiniz.